Salam idman xəbəri ilə tanış olun. Şahmat üzrə Dünya Kubokunda 8-də 1 final görüşlərinə start verilib. Dünya Kubokunun mətbuat xidməti xəbər verir ki, 8-də 1 finalın ilk oyun günündə Azərbaycan təmsilçisi Şəhriyar Məmmədyarov Amerika Birləşmiş Ştatları şahmatçısı Fabiano Caruana'ya qarşı mübariz aparır. Qeyd edək ki, Dünya Kuboku oktyabrın 5-də başa çatacaq.